Yolun arxasında çox uzun bir yol dayanır və o uzun yolda da çox insanlar dayanır. Bax, həmin insanlar hansı ki heç özləri də bilmədən mənim həyatımda rolları olubdur. Mən onlardan öyrənmişəm, mən onların təcrübələrindən bəhrələnmişəm və onlar məni təşviq eləyibdir. Bilmədən də Everestə getməyə. Bax, həmən insanlarla mən sizi görüşdürəcəm. Həmən insanlara birbaşa suallar verəcək. Çox maraqlı olacaq. Qulaq asın, görün onlar kimlərdir və necə mənə kömək ediblər. Heç özləri də bilmədən. Vəfa ilə bizim tanışdığımız Vüsalənin vasitəçiliyi ilə olub. Mən Vüsalə ilə dağlara gedirdim, Vüsalə ilə Feyruzla. Bir dəfə Vüsalədən xahiş elədim ki, hiking qazıda gedəndə, qış vaxtları idi, noyabr ayı. Noyabrın ortaları idi hardasa. Artıq dağlar yox idi. Dağlara gedən yox idi. Mən də Vüsalədən xahiş elədim ki, birdən hiking qazıda geçsiniz, mənə xəbərləyin. O, mən bir dostumla Vəfa ilə şeyə gedmək istəyirik. Arasa gedək, dedim, onda Kəpəzə gedək. Vəfa ilə orada tanış oldum. Tanışdı və elə ilk gündən də macəralar başladı. Mən daha asan dolar sayım ki, hansı səfər və tədbirlərdə bir yerdə olmamışıq. Bizim yoldaşlığımızın gözəl tərəfi də odur ki, yəni İnsan hər vaxt əhvalı olmur, motivasiyası olmur. Biz bir-birimizi belə şeylərə təhrik eləyirik, məcbur eləyirik ki, bir yerdə gedək. Bəzən Vəfanın xəbəri olmur ki, mən ona vaxt registrasiyadan keçirmişəm və yaxud məsələn orada 3 dənə məsafə var da, 10 metr, 10 kilometr və yaxud 17-20 kilometr. Ən böyük məsafə nədirsə, məsələn, mən nə olsa 10 kilometr götürərəm. Və hər dəfə mən məcbur eləyir ki, heç olmasa ortanı götürək də, 27 olsun, 22 olsun, 20. Nəsə belə məsafələr götürmək. Demək olar ki, bütün tədbirlərdə, yəni... Mən heç vaxt orta məsafələri qoymamışam. Həmişə demişəm ki, ən yüksək məsafələrdə özünüzü sınamalıyıq. Demirsən? Dedi və səhvini düzəltdi. Boyunu al. Düzdür. Vəfa həmişə deyir ki, maksimum nədirsə onu qaçmalı. Vəfa yolda çox gözəl həmsöhbətdir. Vəfa yolda həm DJ-dir, həm söhbətdir. Sənlə bir mövzunu at, danışır, müzakirə eləyir, razılaşırıq, razılaşmırıq. Yəni ona görə yol yoldaşlığı üçün əvəz olunmaz adamdır. Mən xatırlayıram ki, Vəfa 3 gün idi. Şeydən gəlmişdi, Everestdən gəlmişdi. Bütün Respublika bundan danışırdı, özünün də bir halı yox idi. Təyyarə düşən kimi bir də gördüm, zəng gəldi ki, Allah, haradasan? Deyirəm ki, aeroportdayım da, harada olacam. Çıx burada, mən səni gözləyirəm. Yəni ki... Və sizin yol yoldaşınız, mentor, koçunuz var, adamınız var sizin. Gördünüz? Vəfanın bir mimikası var, belə. Qoy görək, bu hal bizə nə demək istəyir. Gəl bunun dadını çıxardaq. Bu ki mahir, bu ki gözəldir. Gəl... Bu gözəlləri adama doğrudan əvvəl qızıq eləyir. Sonra da doğrudan da görürsən ki, okey də planladığın kimi getməməyin özü də gözəldir. Sən demişkən Vəfa ilə hər şey eləmək gözəldir. Çətinliklərdən mən günlərlə danışa bilərəm. Dəhşət krisadır. Misal üçün deyim, yəni belə bir hal olmayıb. Məsəl çəkim ki, siz anlayasınız. Kebab parti eləyəcəksiniz. Vəfaya da kömürü tapşırmışsınız ki, məsələn, Vəfa kömürü də sən al gətir. Vəfa təbii ki, kömürsüz gələcək. Mütləq ora gecikəcək. Sani ilə mən gedib eləməliyik. İndi ətrafda kimsə varsa, bu ancaq bizi tərifləyə bilər ki, necə gözəl odunlar yığmışsınız. Mən qadınam, kömür daşıyan deyiləm. Eşitdiniz? Vəfada heç vaxt nəqd pul olmur da. Yəni, demirsən, hər şey danışa bilərsən. Bir dəfə, bu yaxınlarda hara gedirdi? Filan şey Allah, deyir ki, məndə nəqd pul var. Demək ki, yoldaşlar, buradan nəticə budur ki, mən krısa deyiləm. Sadəcə olaraq həqiqətən yox idi. Amma heç mən bilmirdim ki, o mənim cüzdanımda pulun olduğu gördüyünü görməmişdim ki, heç bilir. Amma orada varım idi deyə hər bir şey ona dedim ki, mənim nəqd pulum var, mənim nəqd pulum var. Mövsümündə ən çox yığışdığımız yerlərdən biri şeydir, xaş yeməyi yığışırıq, nə bilim, xingal yeməyi yığışırıq və ən yaxşı ideyalarda, ən yaxşı söhbətlərdə, ən yaxşı planlarda orada qurulur da. Oturmuşuq, məsələn, Vəfa belə qayğılıdır, hələ oxuzdur, saladaya gedməlidir. Nəsə oturmuşuq, belə şey yoxdur da, yoxayım, alınmır da, görür belənsən, Vəfadan da söz çıxartma mümkündür da. Nəsə bir şey problemi olsun, neynəsin. Çox az hallarda olar ki, çox belə az olar ki, o nəsə bir problemin zadını danışsın adama.
Məsələn, birdən-birə qayıtdı ki, bəs mən şey veriblər, viza veriblər. Alınmır müharifinə səbəb, belə oturmuşuq dostlarımızla zadına xaşıyırıq. Bir nəsə alınmır, nə alınmır? Deyir, bəs mən oxusa elə bir ki, viza üçün gec müraciət eləmişdi. Demək, bir həftədən sonra oxusta olmalıdır artıq. Nə bilet alınıb, viza verilib, deyir, Moskvada mənə viza verilib. Bəs kimsə onu gedib götürməlidir də, kartla ödəmək olmur, şey olmur. Nəsə, bir dostumuz vardı, onu tapdıq, o getdi, şeyi götürdü. Oturmuşuq, deyir, nəsə, bu Valentin şey göndərib, şey göndərib, siyahı göndərib. Deyir, bir 3000-də şeyə lazımdır, bu altdan geyinən paltarlardır, şal vardır, nəsə beləmişsən şeylərə. Sani, götürdü, baxdı, bilirəm, mən bu sənin üçün həll eləyərəm, problem yoxdur. Vəfa hardasa dollarla 3000 neçə dollar pul çıxartmışdı ki, mənə bu qədər məsrəf lazımdır bu paltarların hamısını almağa. Sani demək, getdi bunların hamısını Memidən tapdı. Özdə 112 manat pul çıxmışdı, nəsə endirim zad elədilər bunları, 70 neçə manatsa pul ödədilər. O məsələ həll olundu. Yəni, biz belə deyək də, o hansı ki, belə deyim, bu bizə həll edilməz gəlirdi o məsələ. Hansı ki, çox çətin şeydir. Belə xaşımızı yeyib qutarınca, çayımızı içincə o problemlər hamısı həll olundu. Hə, bir də qıcıq olduğum bir şey var, məstan sözü. 90 kiloluq məstan olar. 90 kilo məstan olar. Bir də görürsən, nəsə bir tədbirdir, orada demək, qoruyucular var, nə bilim, bir vəzifəli şəxs gəlib, onun 1.90 boyunda qoruyucuları zadı var. Onlara da yaxınlaşanda məstan. Bir pələng deyərlər, şir deyərlər, nə bilim, öküz deyərlər. Tərdən öyrəndiklərimi sayıram bir ayaqdan. Amma vəfadan öyrəndiyim ən böyük şey ətrafını özünün formalaşdırmasıdır. Özünə münasibəti də özü formalaşdırır. Salamlaşma forması belə, buna özünə nə cür davranmalıdır, bu vəfa özü insanlarda formalaşdırır ki, bunu mənə deyə bilərsən, bunu mənə deyə bilmərsən və o şeylər də çox netdir. Bilmirəm, vəfa məndən nəyisə öyrənməyib, hər halda özü bildirər, amma mənə elə gəlir ki, onun bəzi bu coach, bizim söhbətlərimizdə çıxan şeyləri var. Mən daha çox, yəqin ki, vəfanın ən çox yadına sallam o şeyləri, nəinki öyrədirəm. Çox deyir. Kitab yazmaq olar bu haqda. Amma ən çox əl tutmağı öyrənmişəm deyəndə bunu çox praktik eləməliyəm. Çünki mən biraz belə adamam ki, bu həyatda hamı hər şeyi bacarar prizmasından baxıram. Yəni, və bir adam da gəlib mənə qəti sürətdə və konkret deməyincə ki, mənim buna ehtiyacım var, mən heç vaxt başa düşmürəm ki, bunun ona ehtiyacı var, eləməliyəm. Başa düşürəm, amma onu o addımı atmıram. Mən gözləyirəm ki, insan mənə desin ki, burada sənə ehtiyacım var. Mahir hiss edir, hətta 5 gün sonranı, hətta 1 ay sonranı, hətta 1 il sonranı və ona görə action edir, hərəkətə keçir. Məncə o unikallığı odur. Mən məsələn nə qədər öyrənsəm də bilirəm ki, 100% çata bilməyəcəm də, bu qeyri-mümkündür. Və mən elə gəlir ki, bunun içində də o qədər şeylər var ki, elə bununla tamamlamaq istəyirəm ki, elə bir tək onun böyük ürəyi, hər kəsə, hər zaman yardımsevərliyi dəhşət bir şeydir. Məncə hər kəsin həyatında bir mahir olmalıdır. Mahir, hər evə lazım. Dediyim kimi, xatirələrimiz çoxdur. Yəni, hətta belə deyim də, bir kitab yazmaq olar. Mən bir dəfə şeyə hazırlaşırdım, triatlona. Axırdan 10-cu yer tutsaydım, mənim üçün böyük bir şey idi. Çünki orada professional idmançılar var idi, Ironmanlər var idi, hansılar ki, həm məndən yaxşı üzürdülər, həm məndən yaxşı qaçırdılar, həm məndən yaxşı velosiped sürürdülər. Dedi ki, şeydir, bəs mən də iştirak eləmək istəyirəm. Biz də Samir müəllimə dedik, Samir müəllim bizi komanda kimi yazdırdı. Samir müəllimin oğlu Rıza da bizə şey oldu da, velosiped sürənimiz oldu. Velosiped sürənimiz oldu və biz bir yerdə iştirak edib, Rıza, mən, Vəfa, Respublika üçüncüsü olduq. Bir dəfə də Vəfa artıq şeydədir, Bayıskampdadır, zirvə eləməyinə 2-3 gün qalıb. Danışırıq be, deyir ki, şeydir, Mahir, bəs burada hamı şeyə düşüb, vertolyotla düşürlər şəhərə. Orada çimirlər, eləyirlər, nəsə dincəlirlər 3 gün, bərpa prosesi. 3 gündən sonra qayıdırlar, növbəti gün biz artıq zirvə eləyirik də. Deyir,
Deyirəm, bəs nə qədər pul lazımdır? Nəsə çıxartdı $1500 zadı, nəsə düşüb qalxmağa zadı. Mən qayıtdım ki, hə, üstümdə bu qədər var, düşməklik var. Gəl onu sənə atım. Bəs qalxana kimi 3 gün azda həll eləyərik də, şey eləyərik. Deyir ki, hə, yaxşı. Deyir, onlar düşdülər. Düşdülər artıq. Deyirəm, bəs necəyəcəksən? Deyir, heç nə Basecamp'da yatacam, deyir, burada insanlarla danışacam, eləyəcəm. Baxır, 3 günlük qız aşağı düşə bilmədi, vertolyota pul düzəlmədi. Hətta ondan da müsbət bir şey çıxdı ki, o birisilər xəstələndilər, sonra deyəsən gec qalxdılar zirvəyə. Mən 100% bilirdim ki, o sarı işıq yox, sarı işıq yox, hətta qırmızı işıq yanına kimi davam edəcək. Mən açıq, ən çox qorxuzan da oldu. Moli pul da verib. Verməmişəm, Timboli özü pul verməmişəm. O boyda xərci çıxıb. O boyda pul verməmişəm, hələ pul verməmişəm. Mən izləyirdim dəfə qalxanda. Qrupdan xəbər gəldi ki, 13-ü qalxıblar, çox gözəl hava olub, sakitçilik olub. Mən də çox sevindim. Gözləyirəm ki, dəfənin adı çıxacaq. Gördüm, ad çıxmadı. Açığı biraz qorxdum. Yazıram, cavabı yazmır. Nə Şerpa, hansılar ki o Şerpa qrupu var, onlardan cavab gəlir. 8K-dan cavab gəlmir, şeydən cavab gəlmir. Burada Valentinə yazdım ki, bəs evdəkilər çox nigarandılar. Bələdçisidir Valentin. Bəs evdəkilər çox nigarandılar, bizə bir xəbər deyin də. Deyir ki, bəs darıxmayla günün sonuna artıq ayın 17-si idi, ya 18-i idi. Günün sonuna artıq sizə xəbər olacaq. Dəfə bizim öz qrupumuz var, oraya yazdı ki, uşaqlar, mən lotsuz elədim. Elə bir vəziyyətdəydim ki, artıq o zirvə zad gözümdə deyil də. Sadəcə olaraq ilk sualım bu oldu ki, don vurman yoxdur, yox, özün normalsan, hə, nəfəs ala bilirsən, hə. Mən daha çox bunun Vəfanın sağ qayıtmağına sevindim. Nəinki o zirvə ki, Everesti lotsa eləməyinə. Dostluğun gücü. Mən %100 inanırdım ki, maksimum nəyi var, hamısını verəcək ki, o zirvələr eləsin. Mənim üçün Azərbaycan məktəbini qutaran, Azərbaycan universitetinə qəbul olan, Azərbaycan dilində televiziyanın diktoru kimi danışa bilən, səlis danışa bilən, xalça toxuya bilən, Azərbaycan xalçası toxuya bilən, çox gözəl Azərbaycan rəqsi eləyə bilən, Azərbaycan universitetini qutarıb Azərbaycan məktəbində müəllimə işləyən, amma bunlara baxmayaraq Everestdə qalxan Vəfadır. Yəni, sümüyünə, iliyinə, qanına, hər şeyinə qədər Azərbaycanlı olan Everest fatihidir. Azərbaycan vətəndaşıdır.